Dəqiqlik müsəlmanın sifətindəndir və dəqiqlik də nədən əmələ gəlir? Əhdə və vədə sadiq olmaqdır. Və bu da İslam dinində mühüm bir məqamdır və yerdir. Və Allah Subhanahu wa Taala İsmail haqqında danışdıqda, İsmail aleyhissalam deyir ki: "Vəzkur fil kitab İsmail", kitabda, Quranda İsmail haqqında xatırlat, danış. İnnehu kana sadiqal va'di ve kana rasulan nabiyya. O həqiqətən vədlərində sadiq idi, doğruydu və o elçi və nəbi idi. Baxın, Allah Subhanahu wa Taala bizə örnək olaraq İsmaili qeyd edir aleyhissalamı. Və İsmail aleyhissalam nə vəslənir? Vədində sadiq olan. Yəni vədində sadiq olan insan, yəni Peyğəmbər İsmail aleyhissalam bizim üçün bir örnəkdir. Və həmçinin Allah Resulü sallallahu aleyhi və səlləm bizə öz hədisində deyir: "Əyətul münafiq thələth." Münafiqin əlaməti 3-dür. İzə həddəsə kəzəb, danışanda yalan danışır. Və izə va'ada əxləfə, vədlərlikdə vədinə müxalif olar. Və izə tumina xan, və etimad olunanda xainlik edər. Və baxın, təəssüf ki, indiki zamanda bəzi müsəlmanlar vədlərində sadiq olmurlar. Müəyyən bir iş tapşırırsan, müəyyən bir vaxtda, görürsən ki, o müəyyən vaxtda yerinə yetirmirlər. Yəni müəyyən bir vaxt olaraq görüş təyin edirsən, məsələn, filan vaxtı, filan günü görüşək, görürsən ki, təəssüf ki, filan vaxtı, filan günü gəlmir. Ya deyirsən ki, sabah inşallah bu vaxtı görüşək, görürsən yarım saat gecikir, 1 saat gecikir. Və bunlar nədir? Bu hamısı vədə xilaf olmaqdır. Və bu baxımdan müsəlman dəqiq olmalıdır və dediyi sözlərində dəqiq olmalıdır və dediyi əhdlərə isə o vəfalı olmalıdır və qiyamət günündə soruşulacaq. Necə ki, Allah Subhanahu taala buyurur ki: "Və awfu bil ahdi innal ahda kana mas'ula." Və əhdlərinizi yerinə yetirin, vəfalı olun, çünki yəni qiyamət günündə o soruşulacaq, o əhdlərinizə görə soruşulasınız. Və hər bir insan qorxmalıdır ki, qiyamət günündə mən neçə insanlara söz vermişəm, müəyyən vaxtda və müəyyən işlərdə, ya müəyyən məsələlərdə və o yerinə yetirməmişəm o əhdləri, o vədləri. Və təəssüf ki, qeyd etdiyim kimi, bu mühüm məsələdir ki, müəyyən bir vaxt təyin etdiyimiz vaxtda gəlməməyimiz üzürsüz olaraq və təəssüf ki, hətta görsən ki, necə üzr gətirirlər ki, mən getdim ailəmlə bu, ya bu şeylərə və sənə demədim, ya gecikdim. Bu məsələdə mümin səhlənkarcasına vədlər etməməlidir və üzrlər getməməlidir səhlənkarcasına. Doğrudan da Allah qorusun mühüm böyük bir rol olmalıdır. Üzr ki, həyatında doğrudan ölüm dilim bir şeydir ki, o vədini yerinə yetirməməsi üçün səbəb olsun. Amma əks halda boş-boş üzrlər ki, mən getdim filan yerə, sonra unutdum, sonra bu oldu. Bu şeylər düzgün deyil. Ona görə münafiqin əlamətindəndir ki, vədə xilaf olmaq. Amma müminin vəsfi isə vədləri yerinə yetirməkdir. Necə ki, götürdü ki, bizdən öncə olan Peyğəmbərimiz İsmail aleyhissalam "İnnehu kana sadiqal va'd." O nə idi? O vədlərə sadiq idi. Və bu baxımdan vədlərə sadiq olmaq, vədləri düzgün yerinə yetirmək, vəfalı olmaq bu müminin vəsfindəndir.